Astarada bədbəxt hadisə baş verib. Astaradan Bakı istiqamətində hərəkətdə olan Bakı-Astara sərnişin qatarı rayonun Qamşovka kəndindən keçən hissəsində dəmir yolu xəttini keçmək istəyən Balaca Şahağacı kənd sakini 28 yaşlı Tahir Qəhrəmanovu vurub. Qatarın vurduğu Tahir Qəhrəmanov elə hadisə yerindəcə keçinib. Hadisə yerinə dərhal hüquq mühafizə orqanlarının əməkdaşları və təcili yardım həkimləri gəlib, meyit daxili və xarici müayinə olunmaq üçün Məhkəmə Tibbi Ekspertiza və Patoloji Anatomiya Birliyinin Lənkəran rayon şöbəsinə təhvil verilib. Hadisə zamanı Astara-Bakı marşrutu üzrə hərəkət edən qatarın hərəkətində 1 saatdan çox gecikmə yaranıb. Faktla bağlı Astara rayon prokurorluğunda cinayət işi başlanılıb, araşdırma aparılır. Hürrə Əliyeva, Rövşən Almazoğlu, Spoys Astara.